Altıbazar korona gəlir Azərbaycana, qalan günləri istirahətə gedir. Bu xəstəlik varsa hər zaman var. İkincisi də marşrutlara minirsən, marşrutlarda tərpənmə yormur, insan ət-ətədir. Amma bax, küçə ilə gedirsən, tək bir adam gedir, deyirlər, nə maska çıxartmayın, taxmamışsan. Azərbaycanda vaksinasiya prosesi başladığı gündən bəri sosial şəbəkələrdə vaksinlərin əks göstərişləri barədə statuslar, videolar və s. yayılmağa başladı. Çoxları düşünürdü ki, vaksin vurdurmaq təhlükəlidir. Bir çox insan isə vaksinasiyanın faydalarından danışırdı. Bugün Bakı şəhəri əhalisi arasında məhz bu mövzunu ələ alaraq sorğu keçirdik. Vaksin olunmuşsunuz mu? Olunmuşsunuzsa hansı vaksindən istifadə edilib? Olunmamışsınızsa buna səbəb nədir? Ondan çox fərqli insanın ondan çox fərqli cavabları ilə təfərrüatlar video reportajda. Nə deyim vallahi, məndə hər an öz mövqeyi var. Mən onu nə deyə bilərəm? Amma mən vurdumuşam, hələ ziyanı yoxdur. Yəni heç kim narahatçılığı yoxdur. O zaman qorxurlar. Mən qorxmurdumuşam. Səbəb odur ki, 5 gün sonra deyir, nəsə fəsadlar ola bilər. Buna görə. Maşallah özümü yaxşı hiss edirəm ona görə. Vaksin mənə ehtiyac duyur ona görə. İmmunitetim də güclüdür maşallah. Ablarım bilmirəm. Yəni mənə də çağırdılar, getdim, vurdurdum, gəldim. Sizcə bu insanların vaksinə qarşı şübhəsinin səbəbi nədir? Nədən çox insanlar? Vallahi nə bilim xanım. Yəni onu belə fikirləşirəm, tapa bilmirəm. Mən nə ola bilər? Dəqiq yəni yalan deyirəm, deyə bilmərəm. Ayın 23-sündə mən ikinci vaksina qəbul eləmişəm. Hansı vaksinləri tanım? Sinovac. Ancaq vaksinaya baxmaq üçün tüm vaksinalara. Deyirlər ki, güclü başqadır, Sputnik V-dir. Biri də var. Ancaq Amerikan ya da hansıdır. Ancaq onu demək istəyirəm ki, gərək bir baxsınlar, məsələn, əgər yaşlıdırsa ya da onun analizləri verməyə qabaqca lazımdır ki, düzgün olsun ki, həmin o adam özünü yaxşı hiss eləsin. Adaptdır mı? Zərərlərini görmüşsünüz mü? Yox, hələ ki, bir zərərini görmüşsünüz. Boş şayələrdir yayılır, yəni heç bir şey yoxdur. İki, iki ay yarımdır, üç aydır vurdurmuşam, yəni heç bir problem yoxdur. Hələ baxsam, vurdurmamışam sözün açığı. Səbəb nədir? İnamsızlıq mı? Yox, yox, inamsızlıqla əlaqəsi yoxdur. Yəni inşallah bu yaxınlarda hərbi xidmətə gedəcəm və inşallah ki, orada vurduracağam. Yəni ona görə vurduracağam. İnamsızlıqdır da, yəni ki, istə yəni ki, o natural deyil axı. Yəni ki, özüm güc deyil də. Yəni. Bəli, o verir yəni ki, hansısa adrenalin, güc, amma iskusfenindir də, yəni ki, indi bilmirəm Azərbaycan dilini pis bilirəm amma o mənası yoxdur. O verənə ki, özüm də, ona özüm də gedə bilərəm. Vurdurmuşam qızım. Hansı vaksinlər, adları? Çinin vaksini. Respublikaya ilk gələn vaksin oydu, mən də ondan vurdurmuşam. Məsləhət bilindi, yəni Respublika üzrə birinci gətirilən Çin vaksini idi, mən də ondan istifadə etdim. Yox, mən vurdurmamışam. Səbəbləri? Səhətimlə bağlı, vurdurmamışam. Yəni sizcə də ümumiyyətlə bu insanların bu qədər etibarsız, inamsız yanaşmalarının səbəbi nədir bu vaksinə qarşı? Mən onu deyə bilmərəm, amma inam lazımdır. Bu inam lazımdır. Əhalinin 70% bunu vurdurubdur. Mən ümumiyyətlə vurdurmamışam səhətimlə bağlı. Bilmirəm adın. 2 dənə vaksin vurdurmuşam. Özünüzü necə istəyirəm? Əla, əla. Gərək vurdurmalıdır hamısı. Bir nəfər kimi hamısı vaksin vurdurmalıdır. Öz sağlamlığın fikirləşməlidir, düşünməlidir ki, bunun gələcəyi var. Sabah bir ağır xəstəlik oldu, nə olacaq sonra? Valla getməliyəm də, hamımız getməliyik. Kim getməyə bilir. Amma mən bir o qədər inanmıram. Səbəbi nədir bəyətlə? Nə bilim, nəsə də bu, belə deyim də, bu Altıbazar korona gəlir Azərbaycana. Qalan günləri istirahətə gedir. Bu xəstəlik varsa hər zaman var. İkincisi də marşrutlara minirsən, marşrutlarda tərpənmə yormur. İnsan ət-ətədir. Amma bax, küçə ilə gedirsən, tək bir adam gedir, deyirlər, nə maska çıxartmayın, taxmamışsan. Səbəb belə şeylərdir. Yəni, belə şeylərə adamda inamsızlıq yaranır. Yəni, yadından çıxma, vaksinli olmuşam. Həm sən şey yaxşıdır.
Çok yaşlı vaksin olmuşam, özümü korumuşam. İçin necə dedim size, biraz ağılsız bir hareket edilir bu vaksine karşı. Hal-hazırda dünyada bir vaksine hamur edilir. Bu da gelip olunmalıdır. Bu cəmiyyətin sağlığına göre hesab olarak onu da olunmalıdır. Bunlar da ne etmiş bilmirlər, nəsə orxulu eləmirlər. Belki ola bilər, bilmir bir xəstəliyə var eləmir. Bunu deyə bilərəm size artık. Mən özümü cavab verə bilərəm ki, mən özüm olmuşam. Dostlaşlam da olunub, yoldaşlam da olunub. Mən razıyam ki, eləmişik de. Biz ömrümüzü koruyoruz da buna göre. Alergiyam var. Güclü sürətdə arayışım var. Həkim arayış verib ki, mənim olmaz vaksin. Olmuşsunuz mu vaksin? Yok, hələ ki yok. Səbəbi nədir? Səbəb bilmirəm, hələ ki, analiz vermişəm, qalıb hələ. Mən heç insanların fikrini deyə bilmərəm, öz fikrimi deyə bilərəm ki, heç nədən qorxmuram. Deyən kimi də vurmuşam, birinci də deşin olmadı, ikincini də bugün səhər vurub işə gəlmişəm. Heç nə də yox, heç incitmədi, heç bilmədim ki, nə vurdular, nə vurdular, heç nə. Amma adlarını təşrif edin. Adları da kağızda yazılıb da, sıvıdır, belə nəsə bir şeydir. Sinovac, Sinovac. Yəni ki, bu idi bizim vaxtımızda, apreldə o vaksini keçirmişəm, normal. Sizcə bu insanların vaksinə qarşı inamsızlığının səbəbi nədir, nədə görürsünüz? Müəyyən şeylərə görə, çünki yaqın ki, elə adamlar var ki, doğrudan da nəsə bir problem yaradır. Bu, immunitetdən zatdan asılıca ola bilsin. Yəni, qəsas olur ki, immunitetə yaxşı baxsınlar, onda bir problem olmaz. Mənə belə... Hansı ölkən vaksinə etibar etdiniz? Yəni, özləri sizə dedilər, yoxsa siz üstünlük verdiniz deyə vurdular onu sizə? Yox, bilirsiniz, bu vaksinlar mənə elə gəlir ki, hamısı elə bildir. Çünki o Pfizer-i misal təriflilər, ancaq ki, eşidirəm ki, Pfizer-lə də bağlı nəsə bir hərdən bir problemlər çıxır. Ona görə bu vaksindən irəli gəlmir mənə elə gəlir ki, o insanların öz səhiyyəsindən mənə elə gəlir ki, immunitet kimdə zəifdir, kimdə zəifdir. Yox. Nədən, səbəbi nədir? Ölkəyə yeni gəlmişəm, hələ vurdurmağa fürsət olmuyor. Mümkündür şayələr olar, çünki eşidirik də, bizə də çatır. Deyilir ki, məsəl üçün vaksin vurdurdu, sonra bir neçə gündən sonra öldü. Bu tip şayələr olur. Bax, hansından olursunuz? Yəqin ki, Çin. Adını dəyək bilmirsiniz, vurdurdunuz? Yox, mənə hiç demədilər bu nədir. Dedilər, otur orada, səsini çıxartma. Dayı, sizcə bu insanların vaksinə qarşı inamsızlığının səbəbi nədir? Qorxaqdırlar. Hər şeydən qorxurlar. We'll be right back.